Burada. O vaxt siz dediğiniz illərdə axı televiziya mövcud deyildi. Televiziya yox. Amma film çəkilirdi. Televiziya yox. Yəni kamera var idi, kino. Kamera var idi. Kino Aha, kamera ayrıdır. Bu televiziya tamam onların başqa şeydir. Onların yayınlanması necə baş verirdi? Aydın müəllim. Yəqin deməli, müəyyən kütləvi bu da çox maraqlıdır. O vaxtı kino teatr yox idi. Aydındır. O ayrı-ayrı adamların evlərində Aha, müəyyən qurulurdu kamera. Adamlar gəlib otururdu, baxırdılar ekranda o filmlərə. Bakıda deməli Vasil Vyatskinin bir teatr sirki var idi. O Azərtacın arxasında iki dənə bina var, qoşa binalardır. İki bacı adını qoymuşam mən onlara. Deməli Musa Nağıyevin binalarıdır, qəşəng. Bax onun yerində sirk var idi. O vaxtı Orada orada yayımlanırdı birinci dəfə orada göstərilib bizim filmlərimiz. Aydındır. Bəh. 1898-ci ildə. Sözünüzü balla kəsək, aydın nə yaxşı bu. O vaxtlarda bu bizim acı muğamdan nətər olub. O vaxtlarda belə olmuyor. Bax, o müəyyən yerlərdə xanlıqlar, bəy, yaxşı imkanlı adamlar olur, Bəli, bəylər. bəli. Yaxşı sənətkarları yığıb muğam gecələri keçirirdilər. Bax, həmən şey... Saray əhli, xanlıqlar dövründən saray əhli, qalmışında, bəli, yəqin, aydın. Həmən şeydir o da, yəqin ki... Bir balaca haşiyə çıxmaq istəyirəm. Əslində, səbəbi var indi sizə təqdim edəcəyimiz. Filmlərdən bilmirəm, birin ya ikisini də birdən təqdim edək. Gəlin, bunu Sevinç xanıma müraciət edək, bizim dəyərli yaşlarımıza. Və nəyə görə məhz bu filmləri biz təqdim edirik hal-hazırda, qısa parçada olsa səbəbi var. Gəlin, bir balaca baxış keçirək daha sonra. Əşi, belə xoş gəlib, səfa gətirmişəm. Xoş görmüşəm. Bu nədir qonaqlara susmusan? Salam mələkim. Salam mələkim. Evdə nə qədər ləzziz yeməklər var, gətirsin çox. Salam mələkim. Salam mələkim. İsrafilin çörəyi halal çörəkdir. Suyum məni çeyim. Bizim qız elə xörəklər bişirir ki, yeməkdən doymaq olmaz. Maşallah. İsrafil, oğul, qalq. Qalq əziz qonaqlar üçün toğunu kəs. Nə var da yox? Dünən möhkəm yağış yağırdı. Qoyunları qurt dərəsindən indirəndə dördünü, beşini sel apardı. Getdim İdayət müəllimin yanına. O əjdaha! Dedim, ay İdayət. O əjdaha! Xaricdə yenə peyda olub. Nə əjdaha, nə danışırsan? Qəzetlər də yazır. Deyirlər gözü ilə görənlər də var. Eşitməm sən, göldə yaşayır. Çox qəribədir. Doğrudan da o əjdahadan xaricdə varsa, Bəs o əjdahadan niyə bizdə yoxdur? Heç əjdahanın yeri deyil, keçmətləbə. Sənə əjdaha lazımdır. Yox, mənim neymə lazımdır. Elə mənə də lazımdır. Nə var, nə yox buradayqa? Hə, onu deyirəm də, 7 dənə qoyunumu sel apardı. Sən söhbətin elə, hə? Gərək ki, onu belə deyirlər də. Bax sizdən, Bağban bizdən, otaq bizdən, çıraq sizdən, əl bizdən, ətək sizdən, qız sizdən. Necə? O da bizdən. Biz bax, inanın görürsünüz, hər birimiz ürək açıqlığıyla, təbəssümlə bu səhnələrə izlədik. Bəyən uğurlanmasıdır, ulduzdur, Əhməd haradadır. Bilmirəm, bu siyahını uzatmaq da olar, olmamaq da olar. Amma aydın məlim, mən niyə məhz bu filmə müraciət elədiyi hal-hazırda? Siz bu filmləri qəbul etmirsiniz, Səbəb? Biri söz nətərdir, məsələ? Qəbul etmir, aha. Ancaq sənətkarlıq nöqtəyi nəzərdən. Sənətkarlıq nöqtəyi nəzərdən qəbul etmir. Ancaq, Ulduzdur, sonra Əhməd Hardadır, bu popülar filmlərdir. Cəmaat baxır, amma sənət var axı. Sənət ayrı şeydir də. Misal olaraq. Misal o deyəndə ki, yəni, o elə filmlərimiz var bizim ki, misal üçün, onlar... Yəni, bəlkə o sənətkarlıq baxımından yüksək dəyərləndirdiniz filmlərdən bir neçəsinin adını çəkin, bəlkə biz əlaqələndirək, müqayisə eləyək. Yəni, siz nəyə görürsünüz, biz onu görə bilmirik bir tamaşaçı olaraq? Yox, teki, mən yox. Əlbəttə bilirik, zərgədir, elə... zərgər bilər. Siz özünüz də elə qabul eləyərsiniz də, yəni ki, o bizim Cəbiş müəllim. Sənətkarlıq baxımından yüksək deyir. Bəli, deyirsiniz. Çox yüksək filmdir. Nəsimi, Babək necə? Nəsimi, Babək, bəli. Dədə Qorqud da o Görürsünüz, özünüz deyirsiniz, amma mən demirəm bunları. Özünüz deyirsiniz. Mən sadəcə olaraq... Yox, artıq siz özünüz təsdiq edirsiniz ki, bəli, bu filmlər sənətkarlıq nöqtəyi nəzərdən yüksəkdir. Bir Canım Şəhərində, Bir Canım Şəhərində filmi, İstintaq filmi, görürsünüz, Ad Günü filmi. Ha, bunlar tamam başqa, bunlar da popülardır ya. Amma gəldi, belə filmlər daha çox popülar olur, çünki o xalq Bilirsiniz, onun üçün maraqlıdır o hadisələr. Onun üçün o, yəni o yüksək sənətkarlıq, bunlar o dərəcədə maraqlıdır. Arxa planda qalır. Bəli, bayaqları... Bəlkə bura ciddi deyil, ona görə sizə elə gəlir ki... Yox, ciddi yox, komediyalar. Komediya. Misal üçün, Mavi Dənizin sahilində komediya var.
Azərbaycanda çəkilib. Bilirsiniz, rəy sorğusu ilə deməli dünyada hardasa 12-ci yeri tutub Azərbaycan filmidir. Yəni söhbət burada o komediya bizdə əksinə komediyanı onda biz çox ciddi qəbul edirdik. Əksinə. Bəylər siz bir söz dediniz. Mən ona cavab deməli vaxt olmadı verməyə. Qabaq yaxşı çəkilirdi, indi elə deyir. Bilirsiniz, qabaq da bax gəndi atları çəkilir orada. Səviyyə məsələsi var da. Bəlkə aktyor truppası fərqli idi. Yo, ssenaridən gəlir bunlar hamısı. Ssenari. Ssenaridən gəlir. Ssenari güclü olmayanda o rejissor nağda əlləşsə də görürsən ki bir ortaya bir şey çıxarda bilmir. Deməli indi yaxşı yazılmır iddiasındasınız. Əlbəttə. Ümumiyyətlə ssenari həmişə şey çətin olub bizim üçün. Çox çətin olub. Azərbaycan kinosunda ssenari məsələsi problem olub. İndi bu günləri xüsusilə problemdir. Ümumiyyətlə kino ədəbiyyata müraciət etməlidirmi, edir? O klassik əsərlərin çox səsi. Ədəbiyyat həmişə bizi kino üçün köməkçi olub. Çünki çox ədəbi əsərlər gəlib ekrana. Amma bilirsiniz, ədəbiyyatı da ekrana çıxardanda çox vaxt uduzurlar. Səbəb? Səbəb burasındadır ki, roman çox güclü yazılır. Dəli Kür. Bəli, ekran, efir həlli tam başqa bir məcraya tamam, gedir. Tamam, başqa həlli gedir axı burada. Bilirsiniz, onu romanı yığışdırmaq olmur filmə. Əgər serial çəkiləcəksə, o ayrı məsələ. Serial çəkmək üçün də Hüseyin Seyidzadə lazımdır bizə. Görürsünüz? Bu serialları çəkməyəcəm. Bizə lazımdır, deməli, Şamil Mahmudbəyev lazımdır. Görün nə qədər sənətkarların yoxluğunu biz bugün çəkirik ki, nəticələr göz qabağındadır. O bayaqları indi göstərdilər burada, o aktyorları. Onların heç bir həyatda yoxdur. Görürsünüz, Allah onları rəhmət eləsin. Yəni, onu Ceyhun Mirzəyev, o da yoxdur. Görürsünüz, indi Vaqif Mustafayev sağdır. Allah onun canını sağ eləsin, çəkir filmlər. Özə yaramaz filmi, görürsünüz nə səviyyədədir Vaqifin çəkdiyi film. Bax, budur, səviyyə bu, ayrı şeydir bu. Fikrincə qüvvət olaraq sənətkarlıq hər nə səviyyədə varsa da, yoxsa da, amma reallıq olan bir şey var. Biz bugün o filmlər üçün çox darıxırıq. Mən doğrudan və həmişə də eyni təblə, eyni həvəslə izləyirik. Mən bir şey deyim ki, Sərhan, indi Aydın müəllim yəni söhbət eləyir. Məsələn, Axırımızı aşırım filmi var. Bax. Mən ona baxanda elə bir ki, özünüz deyirsiniz yox, mən nə edirəm, o kino elə bir millətimizin kökünü göstərir. Bax, millət belə olur. Kökündə o kökünə kişilər söz deyir, söz alır bir şey. O kinoya baxanda da elə bilirəm ki, bir 100 il bundan qabaq, 200 il bundan qabaq mən yaşamışam. Allah haqq. Çünki o qədər o bizim millətə yəni yaraşır kökün o. Amma o janr başqadır da. Buna da baxırıq, bu da bizi çox xoşumuza gəlir bu kino. Orada qəmrolu fikir idi. O başqa şey, bu başqa. Mən elə... Yox, janr söhbəti deyir burada. Bax, bayaqları o adını çəkdiniz filminə. O film nə idi? Bayaqlar siz dediniz ki, kameranın gözündən baxanda necə görsənir həyat. Görürsünüz, orada aktyorlar oynayırlar, amma həyatı oynayırlar. Həyat var orada, orada yalan yoxdur. Ən çox sevdiyiniz, bax, indi adını çəkdiyiniz filmdən səhnə hansı səhnədir, Firuz müəllim? Axırıncı aşırımdan. Aha. Görün, orada mən düşündüyümü düşünəcəksiniz sizə. Hər bir sözü, hər bir sözü. Yox. Namusumuz qeyd. Orada elə oturur, oturur deyir ki, adətən bu işi deyir, bu Abbasqulu bəyə bura kim qoşur, çox ağıllı adamdır. Bir neçə kəlmə orada danışır, sonra deyir ki, adətən özü fikirləşir, deyir, adətən deyir, sel gələndə birinci çöp-çöpü gətirir. Bunlar kötüyü verir qabağa. Onu kim bu işə qoşursa, ağıllı adamdır. Bilir ki, mən bu haqqı salamına keçmərəm. Onu bu işə qoşan kimsə çox tədbirli adamdır. Bilir ki, Abbasqulu bəylə haqqı salamım var. Mən ona toxunmaram. Adətən sel gələndə əvvəl kör çöp gətirər. İri qol budaqlı kötüyü selin gör yeri axırdar. Yəni bu şeylərə baxandım. Qəmiloğlu sözləri. Hə, Qəmiloğlu sözləri. Kərbəlayı, bunların nazı ilə çox bəli, bu nə antri? Bizim tutsalar hələ tikəmizi qulağımızı qoy diləyik. Doğrudan hər yani onlar başqa şeydir. Yer gəlirsə gəlin elə Axırıncı aşırımdan bir fraqment də izləyək. Abbasqulu bəyin nazı ilə çox oynayır ya, Kərbəlayı. Mən haqqı salamı tapdalaya bilmərəm, Qamlo. Bəs o necə? Tapdalamır? Bəs niyə gəlir? Xeyir gətirir? Ay, gətirdi ya, Kərbəlayı. Qaydanda döşünə bir orden də asacaqlar, onun gücünə gəlir. Nə də atışıyam. Dar qursaq olma. Qoy görək, niyə gəliblər.
Ne deyirler? Çık gör ne istiyorlar. Belki ayağlarının altına bir halça da salak Kerbelayı. Ne? Firuz müəllim. Bəli. Atalarımızın yaxşı bir misal var. Deyir yaz gətirir, qış aparır. Amma siz elə oxuyun ki qış da gətirsin. Qış da gətirsin. Gətirsin yəni. Dünən gecə mənə həmbəzmi bir səmən verdi Mahi cəmal ilə gözlərin münəvvər idi
başımda neşe bey, hatırımda zövq-ü səfa.